Aşk oldum bir yara, düştüm derde kubara. Bu cavabsız məhəbbət məni qoydu avara. O məni axtaracaq, o mənə yalvaracaq, mən isə cavabında. Aha, indi sualımız belədir. Bu simpatişin oğlan cavabında buna yalvaran qıza nə deyəcək? A bəndi. A bəndi. Ağır kəlmə işlədəcəm. O məni axtaracaq. B bəndi. Mən sənə yox yox deyəcəm. C bəndi. Nömrəmi verəcəm. D bəndi. Tebə nets qaşo. O mənə nəsə yox yox. O mən isə cavabında. Yox yox deyəcəm. Yox yox deyəcəm. Səncə? O Aysel'in oynuyordu məncə. Mən qarışmayayım. Yox yox deyəcəm. Mən isə cavabını yox yox deyəcəm. İndi isə dostlar gəlin görək bu gözəl oğlanımız əslində cavabı nə olur? Verək. Aşık oldum bir yara, düştüm derde kubara. Bu cevapsız məhəbbət məni qoydu avara. O məni axtaracaq, o mənə yalvaracaq, mən isə cavabında. Ya çibana tiz qaşı, çibana nə tiz qaşı, çibana nə tiz qaşı, çibana nə tiz qaşı. Əslində mahnının davamı çox sadə idi. Aşağıdan tapa bilmədiniz. Ya tibə, nə tez qacu. Nə tez qacu, nə tez qacu. Əslində tibə ya nə tez qacu demək istəyir. Bu tibə nə nə tez qaso. Mən çiban sözü eşitdim. Aşağıdan tapa bilmədi. Nuray ilə davam edir. Nuray, növbəti mahnımızı tamamla zəhmət olmasa. DJ buyur. Gəlməyə səni gözəlsən. Çox əzizsən bizəsən. Ay qəşəy bibi mən. Dünya qədər əzizdir, qadasın aldığın bibi. Ömrümüzə dəzəydir, başına döndüyüm. Aha, sualımız belədir. Bu oğlan başının tacı olan bibiyə nəqarətdə nə deyir? Nəqarət necə olan mahalının? A bəndi, 100 manat borc ver bibi. B bəndi, 8 dəfə bi deyəcək. C bəndi, cəmaatın da bibiləri var da. Belə deyəcək. D bəndi, prosta siqnal verəcək. Biri bana, biri bana, biri bana, biri bana. Aha, Nuray. Mahnını tap xahiş eləm. Cəld ol da. Aha. İmtihan vermişsən. O yəqin o. Biri bana, biri bana olar ha yəqin. Signal verəcək. Signal verəcək. Gəlin qulaq asaq cavabı. Cavabımız gəlir. Məncə bir. Sən gəlməyə səni gözəlsən. Çox əzizsən bizəsən. Ay qəşəy bibi mən. Dünya qədər əzizdir, qadasın aldığın bibi. Ömrümüzə dəzəydir, başına döndüyün bibi. Dünya qədər əzizdir, qadasın aldığın bibi. Ömrümüzə dəzəydir, başına döndüyün bibi. Bibi, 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 can bibi. Qadovu alım, ay bibi. Sağ ol. O zaman belə də olur, da. Bara bir, bara bir, bara bir. Yo, yo, yo. Burada cavab 8 dəfə bi-dir. Çünki bax, bi, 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 bi. Bi, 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 bi. Bəli, nə qədər tapamadınız? Nə qədər vaxtımız var bizim dəyərli rejissorumuz? Aha, davam edə bilərik. Növbəti mahnımız gəlsin, sualı axıra qədər ver. Sonra cavabı verəcək. Hə, dostlar, bir dənə də anonsu xatırladım. Aysəl ilə Nurayın ekskluziv mahnısı, yəni duet olacaq birazdan. Bizdə qalın, möhtəşəm bir duet. İlk və birinci dəfə də bizim verilişdə səslənəcək. Aha, növbəti mahnımız gəlir. Buyur. Sən ki, oyuna variantımızı verdin. Aha, buyur. Aha. Bir dəqiqə, mən nə deyir? Kim cavab verir? Sadə oğlan oğul, olma prostoy. Hə, sən cavab versin. Və sualımız belədir. Deməli, mahnıda şikayət əsas nədəndir? A. Qız görüşə gəlmədi. B. Məni başqasına dəyişirsən. C. Verirsən ad boy. D. Məni tanımırsan. Məncə, verirsən ad boy. Verirsən ad boy. Nuray, sən necə keçsən? Ad boy da. Mahnı tamamlar. O mahnıda deyir ki, sadə ol, nə bilim, nə deyiriz. Sadə ol, prostoy ol, yəni ki. O, yəni, oğlan qızdan onu necə deyə bilərik? Verirsən ad boy. Gəlsin cavabımız da olsun.
olsun. Eşk olsun, Aysel xanım qalib gəldi. Nuray məlum. Bəli, Aysel də bilmirəm bu nə zövq idi. Bu mahnılara harda qulaq asır o? Yox, mən qafi olaraq da deyir ol prostoy, verma ad boy. Əlləcə mən. Ol prostoy, prostoy. Sonra da ol bor. Mən də bu qulaq asırım mahnılara. Və it də bu mahnıya artıq dözmədi, studiyamıza gəldi.